Azərbaycan xalqı tarixinin dəyərli şəxsiyyətləri ilə daim qürur duyur və duymaqdadır. Ümummilli liderimiz Heydər Əliyev də xalqımızın fəxarət rəmzi şəxsiyyətlərindən biridir. Dünya tarixi sübut etmişdir ki, şəxsiyyətlərin gücü, ağlı, cəsarəti, siyasi iradəsi və müdrikliyi mənsub olduğu xalqın, onun yaratdığı dövlətin həyatında əvəz edilməz rola malikdir. Bu şəxsiyyətlər arasında müasir, müstəqil Azərbaycan dövlətinin memarı, qurucusu, Ulu Öndər Heydər Əliyevin özünə məxsus yeri vardır. Heydər Əlirzəoğlu Əliyev 1923-cü il mayın 10-da Naxçıvanda anadan olmuşdur. Sovet İmperiyası dönəmində 1944-cü ildən etibarən dövlət təhlükəsizlik orqanlarında səmərəli fəaliyyət göstərmişdir. 1969-cu ildən 1982-ci ilədək Azərbaycan Kommunist Partiyasının birinci katibi vəzifəsini icra etmişdir. Bu illərdə Azərbaycanın inkişafı yolunda xeyli işlər görmüşdür. 80-ci illərin sonunda və 1990-cı il yanvar faciəsindən sonra Rus İmperiyasının apardığı ədalətsiz siyasətə etiraz olaraq Kommunist Partiyası sıralarını tərk etmişdir. 1992-ci ildə Naxçıvanda Yeni Azərbaycan Partiyasını yaratmışdır. Müstəqil Azərbaycana rəhbərlik etməyə başlayan dahi rəhbər xalqın sevgisini və etimadını qazandığı üçün ard-arda ikinci dəfə 1998-ci ildə də ölkə rəhbəri seçildi. Azərbaycana rəhbərlik etdiyi illərdə dahi şəxsiyyətin gördüyü əvəz edilməz işlər dövlətimizi, xalqımızı, yurdumuzu daim irəliyə, daim inkişafa, daim tərəqqiyə apardı. 2003-cü il dekabrın 12-sində Ulu Öndər Heydər Əliyev uzun sürən xəstəlikdən sonra vəfat etdi. 17 il öncə xalqımız dahi şəxsiyyətini, dahi oğlunu itirdi. Lakin ölüm sevinməsin qoy, ömrünü vermir bada el qədrini canından daha əziz bilənlər. Şirin bir xatirə tək qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər. Heydər Əliyev sevilərək yaşayanlardan oldu. Ulu Öndər bizlərə dəyərli siyasi yolunu, onun layiqli davamçısını irs qoydu. Məhz Heydər Əliyevin siyasətinin uğurlu davamını hörmətli prezidentimiz İlham Əliyev layiqincə davam etdirdi. Yurdlarımız günü-gündən çiçəkləndi, inkişaf etdi. Elmimiz, mədəniyyətimiz, incəsənətimiz, idmanımız, iqtisadiyyatımız uca zirvələrə daşındı. Bayrağımız daim ucalarda qürurla dalğalandı. Ulu Öndər Heydər Əliyev ölkəmizə rəhbərlik etdiyi bütün illər boyu Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həll edilməsi üçün səylər göstərdi. O, hər bir bəyanatında bir qarış belə torpağımızı düşmənə güzəştə gedilməyəcəyini və Azərbaycanın bütöv olacağını bəyan etmişdi. İşğal olunmuş torpaqları azad olacaq, Azərbaycan müstəqil dövlət kimi öz taleyinin, öz ərazisinin sahibi olacaq, öz torpaqlarının sahibi olacaqdır. Buna əmin ola bilərsiniz. Və budur. Bu günlərdə xalqımız o gözlənilən zəfəri, o gözlənilən qələbəni yaşayır. Bu zəfər uzun illər aparılmış gərgin siyasi fəaliyyətin, uğurlu dövlət siyasətinin ən əsası Heydər Əliyev siyasi irsinin zəfəridir. Hörmətli prezidentimiz bu irsə sahib çıxdı, bu yolu uğurla davam etdirdi və zəfər çaldı. Atasının vəsiyyətini yerinə yetirərək, ruhun şad olsun dahi rəhbər, ruhun şad olsun Azərbaycanın böyük oğlu. Ürəyimdə dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları.